Sərt Tron LTV izləyiciləri, bugün bizim redaksiyaya müraciət edən Göygöl rayon sakini, Göygöl rayon Şəkər kənd sakini Hacıyev Elmədindir. Elmədin bəy, ilk olaraq sizdən bir suala cavab istəyirəm. Bundan sonra yəqin ki, müraciətin səbəbləri barədə məlumat verəcəksiniz. Bu müsahibənin Tron.tv saytində yayınlanmasına etiraz etmişsiniz ki? Xeyr, xeyr, çox ciddi yanaşıram. Müraciətiniz barədə, yəni izləyicilərinizə məlumat verin. Mənim müraciətim barəsində budur ki, yəni bizim dövlətimizin xəbəri yoxdur. Yəni burada Gəncə şəhərində dövlət yol polisi barəsində çox rüşvətxorluq baş alıb gedir. Nəyə görə baş alıb gedir? Ona görə ki, mən taksi çağırmışam məni evə aparmaq üçün. Özüm də biraz istikli olmuşam, özüm də sürücülük vəsqəm yoxdur. Vəbşi, sürücülüyü mən bilmirəm nə olan şeydir. Yəni, sürücülükdən mənim xəbərim yoxdur. Dostum mənə deyib ki, maşında otur və avariyomunu vur, benzin alıb gəlirəm. Qəza işıqlarını vur. Bəli, qəza işıqlarını vur, benzin alıb gəlirəm. Bu, 20-30 metr aralanan kimi, dövlət yol polisi, 200 dəqiq mən onun maşın marka nömrəsini deyə bilməyəcəm, adlarını bilirəm. Məni yaxınlaşarkən özlərini təqdim eləməyiblər, mənə yaxınlaşıb salam mələkü eləyir və məndən sənəd təqdim eləməyiblər. Mən onlara demişəm ki, maşın mənim deyil. Məni iyiliblər ağzımı, bəli, mən şişiliyəm, etiraf eləmirəm. Çünki maşın məndir, maşın dayanıqlı vəziyyətdə olubdur, maşında benzin deyilən şey, yanacaq deyilən şey olmuyubdur. Çünki maşın sükan, maşın sürücüsü, yəsi gedib benzin almağa. Həmən ələfədə məni zorlaşçılıqla, məni təhqir eləyir, iki dənə dövlət yol polisi sejantı, məni zorla maşına... Müxaşətlərin birisi olaraq? Bəli, bəli, adlarını da bilirəm, birinin adı Anardır, onun familiyasını bilməm, o birisinin adı ancaq, bu dəqiqə mən o, biraz fikirləyən deyiləm, onun adlarını mən sizə tam dəqiq çatdıracaq. Məni maşına soxarkən zorla zora təhqir eləyir və məndən yolda 150 manat pul istəyiblər ki... Onu istəyiblər ki, deyir, ya 150 manat ver, səni bax, buraxaq, çıx ki, deyirəm, axı, mənim günahım yoxdur, mənim maşınım yox, mənim bir şeyim yox, mən nəyə görə 150 manat verim, məni aparıb zorla-zora həkimdən keçirdiblər, həkimdən keçiriblər piyanlığımla, sərxoşluğumla, mən şofir olmuyumla və mən həmən vaxt, mənə imkan vermiblər ki, mən sürücüyə, maşın sahibinə zəng edim ki, get maşınının yanında dur, maşın sahibi, mən həkimə çatanda dərhal maşın sahibinə zəng eləmişəm ki, get maşının yanında dur, maşın sahibi maşının yanına çatıb ki, maşın yoxdur. Getmişim maşını, cərmə meydan çatanda gördük ki, başqa bir maşına, digər maşına, dövlət yol polisi, ana radlıq şəxs oturub maşına, sürüb taksiyə qoşub 99 nömrəli maşına. 99. Buxusundan aparıblar. Bəli, buxusundan aparıb maşını cərmə meydan çatanda salıblar. Hadisə hərdə olub? Hadisə olub Gülüstan qəsəbəsində sol tərəfdə. Bu, qarşı tərəfdə olubdur, burada. Bu barədə ümumiyyətlə siz, yəni araşdırma aparanda maşının dayanıqlı vəziyyətdə olub, onlar sizə yaxınlaşanda? Bəli, bəli, dayanıqlı vəziyyətdə olub və özlərdə kamera... Orada kamera var idi. Bəli, bəli, özlərdə qayı işçisi də, dövlət yol polisinin özü də kamerasını çıxartdırdı, gətdi ki, maşın tam qaydada, dayanıqlı vəziyyətdə, avariyonun işıqları, qaza işıqları yanlı vəziyyətdə hər bir, yəni, nə cür lazımdır? Qanun qayda inandır. Biz bunu araşdırdıq və mənə sonra 500 manat mənə cərimə ediblər. Nəyə 500 manat yazıq var? Belə yazıblar ki, sən sərxoş olubsan. Mən sərxoş olmuşam, mən sürücüs deyiləm. Mən maşın sürən deyiləm. Mən bir şey deyiləm. Mənim adıma sənət yoxdur, maşın sənəti yoxdur. Mən ona dəfələrlə xahiş elədim ki, maşın mənim maşın deyil. Mən də, yəni, sizə müsahibə verməyim belə ki, mən verirəm ki, yəni, bütün millətimizə, xalqımıza bildirək ki, belə rüşvət olunun qarşısını almaq bizim üçün, yəni, önəmlidir. Yəni, siz bununla bağlı qayədə müəyyən izahatlar verdiniz ki, mənim maşın? Bəli, bəli, qayədə verdiyim 161 xəttədə çıxdıq, qaynar xəttədə çıxdıq, 102-yədə çıxdıq, 92 qayının qaynar xəttənə çıxdıq. Biz oraya gedirik, qayəyə yaxınlaşırıq, dövlət yol polisinə elə bir valla düşman zadıq biz. Mənim atamın özü döyüşçü olubdur, Allah öləndənizə rəhmətə gedibdir, evin tək oğluyan. Elə imkanım yoxdur. Heç bir sürücülü vəsqəz də yoxdur? Sadəcə olaraq mənim şikayətim onlardandır ki, mənə qarşı niyə birinci məndən rüşvət tələb edirlər və sonra mənə aparıb mənə 500 manat cərimə yazırlar. Mənə 500 manat cərimə yazırlar. Mənə orada
əxlaqsız sözlər işlədilər maşında. Maşında. Bəli. 150 manat da mənə cərimə. Mən də onlara qayıtdım ki, mən sizə 150 manat verə bilməyəcəm. 50 manat sizə pul verəcəm. O 50 manat sözünü yazıblar özlərinin telefonuna, şəxsi telefonlarına yazıblar. 150 sözünü yazmıblar. Demək onda onların üstündəki mikrofon işləməyib də belə deyək. Bəli. Çünki mikrofon işləsəydi bütün danışıq bəli, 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 bəli. Yəni nəsə sonda deyəcək başqa bir şey. Mənim sonda deyəcəyim bu ki, xahiş edirəm mən bütün xalqıma da bildirəm, cənab prezidentimizə də bildirəm, xahiş edirəm bu işin üstünə ciddi yanaşmaq lazımdır ki, yəni mənim bödəqə mənim elə bir vəsaitim yoxdur, mənim 500 manatım yoxdur ki, mən aparam dövlət yol polisini keçirdim durduğum yerdə. 5 manata işləyən adamam, kimsəsiz adamam, atam yoxdur. Mən hardan almalıyam? Və mən xahiş edirəm cənab prokurorumuzdan da, cənab prezidentimizdən də xahiş edirəm. Belə rüşvətxorluğun və belə məmurların qarşısını almaq mənim üçün böyük şərəf olar. Mən başqa... Dövlət yol polisinin birinin adını deyiniz, Anar. Anar. Birinin adı, bu dəqiqə mən açıqlama verəcəm, cavan oğlan idi. Mən 102 xidmətinə də bildirəm də adını da dediyim, adını da çatdırdım. Yəni demişsiniz də ora? Bəli, bəli, 102 xidmətinə də çatdırmışam. Və maşın da olubdur, onun sahibi olub, tanıverdi Ramin. Bəli, o da şikayətçidir, maşının öz başına aparmaqlarına görə, təhvil təslim eləməliklərinə görə və maşında 375 manat Raminin sürücü deyir ki, 375 manat mənim maşında pul olubdur. O da yoxdur. O pul da yox. Yoxdur. Və heç bir protokollaşma aparmadan da maşını götürür. Bəli, bəli, heç bir protokollaşmadan maşını birbaşa sürüblər, aparıblar, cərimə meydançasına salıblar və hamının da göz qarşısında bu qüsurla. Başqa bir buksuna aparıb cərimə meydançasına maşını salıblar. Səhərli izləyicilər, yəqin ki, artıq şərhə ehtiyac yoxdur. Biz qarşı tərəfində mövqeyini öyrənməyə çalışacağıq. Tron LTV üçün mətləb əsəmli.